qarşılıqlı hücumlarla yadda qalan görüş 0-0 hesabı ilə başa çatıb. Tərəfdarları planlı şəkildə hər zaman Azərbaycan türk millətinə qarşı təhqiramiz şüarlar səsləndirən İstiqlalın Təbrizdən əli boş qayıtması bütün Azərbaycanlı futbolsevərləri sevindirib. Yarışdan əvvəl sosial şəbəkələrdə məlumat yayan Traktor tərəfdarları görüşdə tamaşaçı qismində iştirak edərək Maşınsaaziyə dəstək verəcəklərini açıqlayıblar. Soyuq və yağıntılı hava şəraitinə baxmayaraq minlərlə Traktor tərəfdarı stadiona gəlib, Maşınsaaziy və onunla yanaşı Traktor komandasına dəstək nümayiş etdiriblər. Qardaş komandaların tərəfdarları oyun zamanı maşınsaizi və traktor klublarının bayraqlarını qaldıraraq hər iki komandanı dəstəkləyən şüarlar səsləndiriblər. Oyun başlamadan əvvəl İstiqlalın türk oyunçusu Mehdi Rəhmətinin tamaşaçılar tərəfindən təşviq edilməsi də xüsusi diqqət çəkib. Bu nəticədən sonra İstiqlal 15 xalla turnir cədvəlinin 6-cı, Maşınsaizi isə 11 xalla cədvəlin 10-cu pilləsində qərarlaşıb.